Evdən çıxmaq istədiklərinə dair vətəndaşlar tərəfindən icazə əldə etmək üçün dekabrın 18-nədə SMS ilə 8103 qısa nömrəsinə 5 milyon 269 min SMS göndərilib ki, bunlardan da 1 milyon 526 mini, yəni 29% aidiyyəti olmayan məzmunla bağlı göndərildiyindən təsdiq cavabı almayıb. Bu barədə Elektron Hökumətin İnkişafı Mərkəzindən reala məlumat verildi. Məlumata əsasən, əməkdaşlar üçün icazənin alınması ilə bağlı 84528 dövlət və özəl təşkilat, o cümlədən hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxs üzrə 840270 aktiv icazə qüvvədədir. Qanun pozuntularının aşkar olunması üçün isə şəhərin giriş çıxışında, eləcə də şəhərin müxtəlif yerlərində stasionar və mobil olmaqla müxtəlif postlar qurulub. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Toğrul Nəsirlinin sözlərinə görə qanun pozuntusuna elə də çox rast gəlinmir. Süni sıxlığın və tıxacın qarşısının alınması üçün vətəndaşlara fürsətdən istifadə edərək bildirmək istəyirəm ki, postlara yaxınlaşmazdan öncə şəxsiyyəti təsdiq edən sənədi əllərində saxlasınlar və polis əməkdaşı onlara sənəd təqdim istədikdə yeni nəsil şəxsiyyət vəsiqəsinin arxa hissəsini, köhnə şəxsiyyət vəsiqənin isə ön hissəsini aydın görünəcək şəkildə polis əməkdaşına təqdim etsinlər. Bu da təxminən 5-10 saniyə vaxt tələb edir ki, süni sıxlığın və tıxacın yaranmaması səbəb olsun. Digər bir nüans isə vətəndaşlarımız təəssüf olsun ki, bəzi vətəndaşlarımız zərurət yaranmadığı halda SMS icazə götürərək yaşadıkları ünvanı tərk etməsinlər. Bu da müəyyən sıxlığın və tıxacın yaranmasına səbəb olur təbii ki. Fərdi nəqliyyat vasitəsində ailə üzvlərinin, yəni qoruyucu vasitələrdən istifadə etməməsi problem yaratmır. Yəni eyni ailədən, eyni evdən gələn fərdlər, ailə üzvləri qoruyucu vasitədən istifadə etməyə bilərlər. Eləcə də tək bir şəxs fərdi nəqliyyat vasitəsində hərəkət edərkən qoruyucu vasitədən istifadə etməyə bilər. Amma ümumilikdə tövsiyə olunur ki, hər bir vətəndaş, hər bir şəxs, eləcə də ailə üzvləri də qoruyucu vasitələrdən istifadə etsinlər ki, bu həm onların, yaxınlarının, ətrafdakı insanların təhlükəsizliyi baxımından olduqca vacib məsələdir. Sürücülərə müəyyən güzəştlər olunur mu və hansı hallarda olunur? Sürücülərə bununla bağlı güzəştlər 3 saat ərzində icazə verilir sürücülərin paytaxt ərazisində sərbəst və rahat hərəkətinə. 3 saat bitdikdən sonra isə təbii ki, həmin polis əməkdaşları tərəfindən bort kompüter vasitəsilə baxılır. Əgər icazəsinin vaxtı bitmişdirsə, barələrində inzibati qaydada protokol tərtib olunur. Təbii ki, bizim məqsədimiz protokol tərtib etmək deyil, vətəndaşlarımızın təhlükəsizliyini və sağlamlığını təmin etməkdir. O baxımdan da vətəndaş yaşadığı ünvanı tərk etməzdən öncə gələcəyi ünvana qədər olan məsafəni mi deyim, vaxtı mı deyim, nəzərə alsın. Qeyd edək ki, sərt karantin rejimi dekabrın 14-dən etibarən tətbiq olunmağa başlayıb və yanvarın 18-nə dək davam edəcək.